Son bir həftə ərzində Mingəçdə əsasən tərəvəzçilik yaşayış massivi ərazisində yerləşən Bahar küçəsində təsdiqlənmiş hepatit A diaqnozu ilə 5 xəstə haqqında mərkəzi şəhər xəstəxanasından gigiyena və epidemiologiya mərkəzinə təcili bildiriş vərəqəsi daxil olub. Globalinfo az məlumat verir ki, Səhiyyə Nazirliyi faktla bağlı açıqlama verib. Qeyd edilib ki, Respublika Gigiyena və Epidemiologiya Mərkəzində daxil olan bildirişə əsasən araşdırma aparılıb. Çür çayından götürülən su nümunələrində hepatit A virusu aşkar edilməyib. Mərkəzi Aranda Regional Təhsil İdarəsindən vurğulanıb ki, fakta əsasən 5 nəfər uşaq hepatit A virusuna yoluxub. 1 nəfər 8 nömrəli məktəbin, 2 nəfər texniki humanitar lisenin şagirdidir. 2 nəfər isə məcburi köçkün məktəbinin şagirdləridir. Onlar 7, 9 və 10-cu sinif şagirdləridir. Uşaqlar Bakıda yerləşən xəstəxanalardan birinə göndərilib. Həkim İlqar Həsənovun sözlərinə görə, xəstələrin vəziyyəti hazırda yaxşıdır və valideynlərinin təkili ilə müalicələri paytaxtda davam etdirilir. Təbibdən verilən açıqlamada qeyd edilib ki, son bir həftə ərzində 5 nəfər, 4 oğlan, 1 qız olmaqla Mingəçevir şəhər mərkəzi xəstəxanasının uşaq şöbəsinə müraciət edib. Onlara dəqiqləşdirilməmiş kəskin virus hepatiti diaqnozu qoyulub və zəruri tibbi xidmətlər göstərilib. Müraciət edən şəxslərdən birinin vəziyyəti ağır, dördünün vəziyyəti orta-ağır qiymətləndirilib. Onların hər biri Klinik tibbi mərkəzinin əzdindəki Qaraev adına 2 nömrəli Klinik uşaq xəstəxanasına təhvilə edildi.